Bu dünya kef qatmaz mənim kefimə, Allah qiymət versin əziyyətimə. Səhər tezdən çıxıb axşam evimə tələsə-tələsə qaçan adamam. Kasıb çörəyini daşdan çıxardıb, yoxsulluq saçımı töküb ağardıb, hər gün axşam oldu cibi boşaldıb, pulu qəpik-qəpik sayan adamam. Ağır iş olsa da sözüm baş üstə. İstərəm daş qoyum, mən də daş üstə. Biraz çox yorulsam düz ayaq üstə, mürgü vura-vura yatan adamam. Pul borcu nədir ki, xətəri yoxdur. Şan şöhrət olsa da dəyəri yoxdur. And olsun bundan da betəri yoxdur. Əcəldən ömrü borc alan adamam. Adamlar tanıyıram üzü daş kimi, dərdi yox görünür gözü yaş kimi. Hamıya yoldaşam bir qardaş kimi, elə çətin deyil, asan adamam. Hərdən düşünürəm, bəsdir yoruldum, soyuq nəfəsimi kəsdi, yoruldum. Mən bahar fəslində boğran qar oldum, özüm öz ömrümə yaxan adamam. Qıraqdan görsənir çoxdur ətrafım. Vallahi özgədir, yoxdur ətrafım. Sözümlə sizlərə bir etirafım, onlarla onlarsız qalan adamam. Nahaqdan qəlbimi yoraraq üzdüm, qəmli sətirləri yan-yana düzdüm. Mən nədən incidim, mən nədən küstüm? Ondan gəlib ona gedən adamam. Mən elə sağ ikən ölən adamam.